İcbari tibbi sığortanın tətbiqi daha da sürətləndirilib. Oktyabrın 1-dən etibarən seçilmiş pilot rayonlarda hazırlıq işləri başlayıb. Bundan əlavə, icbari tibbi sığorta paketinə daxil olan xəstəliklərin siyahısı ilə bağlı baza zərfi hazırlanaraq Nazirlər Kabinetinə təqdim edilib. İcbari tibbi sığortanın tətbiqi ilə bağlı işlər daha da sürətlənib. Bu məqsədlə iki pilot ərazi də seçilib. Bu məqsədlə iki rayon seçilibdir. Bir şəhər tipli və bir rayon tipli ərazi seçilib. Mincəçevir və Yevlax əraziləri. Pilot rayonlarına işlər artıq oktyabr ayının 1-də başlayacaq. Bizim icbari tibbi sığortanın heyəti həmin rayonlarda vətəndaşlarla və tibb müəssisələrlə aktiv işlərə başlayacaqlar. Yanvar ayının 1-dən etibarən artıq insanlarımız icbari tibbi sığortadan həmin rayonlar üzrə yararlanma imkanı əldə edəcəklər. İcbari tibbi sığorta paketinə daxil olan xəstəliklərin siyahısı ilə bağlı baza zərfi hazırlanaraq Nazirlər Kabinetinə təqdim edilib. Baza zərfinə 1800-dən artıq müayinə, müalicə, diaqnostik prosedur, cərrahiyyə əməliyyatı və tibbi xidmətlər daxildir. Bir sıra laboratoriya, rentgen kimi müayinələr, eləcə də terapevtik müalicələrin çox hissəsi icbari tibbi sığorta tərəfindən qarşılanacaq. Vətəndaşların ən çox əziyyət çəkdiyi və daha çox vəsait tələb edən ürək damar xəstəlikləri, yemək borusu, qapalı və açıq ürək əməliyyatları da sığorta təminatına daxil edilib. Sığorta paketinə daxil edilməyən bir sıra geniş yayılmış xəstəliklər də var. Ki, bəzi xəstəlik növləri var ki, misal üçün şəkərli diabetli xəstəliyi, onkoloji xəstəliklər, bunlar onsuz da dövlət proqramları vasitəsindən insanlar ondan yararlandıqlarına görə bunu biz baza zərfimizə daxil etməmişik. Amma gələcəkdə həmin proqramlarda olan əhatə elədiyi insanların tibbi xidmətlərinin də öz icbari tibbi sığorta vasitəsindən təmin olunması düşünülür. Nazirlər Kabinetinə təqdim edilən baza zərfində ödəniləcək sığorta haqları ilə bağlı da təkliflər verilib. Sığorta haqlarının məbləğini Tarif Şurası təsdiqləyəcək. Bir qrup insan sığorta haqqını ödəməkdən azad ediləcək. Bura uşaqlar daxildir, işləməyən pensiyası var, işləməyən əlillər, az təminatlı ailələr, tələbələr. Bu qrup insanlar icbari tibbi sığorta ödənişindən azad olunurlar. Başqa sözlə desək, həmin qrup insanların icbari tibbi sığorta haqları dövlət büdcəsi hesabına maliyyələşdiriləcək. Amma yerdə qalan insanların icbari tibbi sığorta haqlarını onlar üçün müəyyənləşdirilmiş müəyyən icbari tibbi sığorta haqqını ödəməklə sığortalana biləcəklər.